25'i Noyabır. Saat 15.35. 4'e 25 değiliz ama. Favoritudu. Ora. O de orada. Bizim xoşbəxtliyə bax ki, bugün Kəlbəcər səmtdə ayın 15-i 15.35 ucu 15.40 4'e 20 dəqiqə qalır. İnşallah. Bu yolla Kəlbəcərə gedərik. Samir. Bəli. Səndən bir şey xahiş edeyim. Bir arzun var idi. Bəli. Kəlbəcərə sarı bir neçə addım atıb namaz qılacaqsan. İnşallah. Buyur namazını qıl. Allahu Akbar, Allahu Akbar. Allahu Akbar, Allahu Akbar. Eşhedü en la ilahe illallah. Eşhedü en la أشهد أن لا علي ولي الله لا إرمان هذا أشهد أن لا علي مجة الله حي على الصلاة حي على الصلاة شوف بخلي Şahit olmuş kardeşlerin ruhu şad olsun.